Ölkəmizdə tədrisin beynəlxalq standartlar çərçivəsində tətbiq istiqamətində görülən işlər bugün də davam etdirilir. Paytaxt Bakı ilə yanaşı regionlarda da müasir tələblərə cavab verən təhsil ocaqlarının tikintisi aparılır. Tələbə və müəllim kontingentinin rahat və işıqlı otaqlarda ən son texnologiyalara əsaslanan şəkildə elmə yiyələnməsi üçün dövlət bütün üzərinə düşən öhdəlikləri mükəmməl şəkildə həyata keçirməkdədir. İndi əsas məqsəd regionlarda təhsil ocaqlarının yenilənməsidir ki, bu sayədə unikal addımlar atılmaqdadır. Uzun illər yararsız vəziyyətdə olan, bugün isə müasir standartlara uyğun şəkildə inşa edilən Gölgöl rayonunun Üçtəpə kənd orta məktəbi də sadalanan elm ocaqları sırasındadır. Təhsil Nazirliyinin sifarişi ilə ötən ildən inşasına start verilən məktəbin tikintisində artıq son tamamlama işləri həyata keçirilir. Biz keçən noyabrda başladıq məktəbi. Gölgöl rayonunun Üçtəpə kəndində 432 şagird yerli Təhsil Nazirliyinin xəttindən məktəb tikilir. Məktəb tamamlama üzrədir. Allah buyursa 2 aya tamamlanacaq. Sentyabrdə uşaqlar dərs keçirir. Tədris müəssisəsində bütün incəliklər tam nəzərə alınıb. Hətta ən xırda detal belə diqqətdən qaçmayıb. Məktəbin inşası Azərbaycanda tikinti sahəsində xüsusi təcrübəyə malik olan Fərid MMC şirkətinin mütəxəssisləri tərəfindən aparılır. Əsas hədəf odur ki, işin keyfiyyəti tələb olunan standartlara cavab versin şagird və müəllimlər üçün bütün imkanlar ən yüksək səviyyədə yaradılsın. Sıfırdan tikilib məktəb. Məktəbdə tam keyfiyyətini tikilib, tam keyfiyyətə bugünkü tələblərə uyğundur. Məktəbin idman zalı var, laboratoriyaları, kabinələri, hər bir şey var. İstilik sistemi, işıqlıq sistemi hamısı var. 18 dənə sinifdən ibarətdir. Bütün kabinələrdir, 2 dənə laboratoriyadır, bütün kabinələr də var. Qeyd edək ki, təhsil ocağı yeni tədris ilinə tam hazır vəziyyətə gətiriləcək. Bununla da Göygöl rayonunda daha bir məktəb günün tələbləri səviyyəsində istifadəyə veriləcək. Cabir Məmmədov, İlham Məmmədzadə, Səs TV, Göygöl.